Oktyabrın 10-da Prezident İlham Əliyev MDB Dövlət Başçıları Şurasının iclasında iştirak etmək üçün Türkmənistana işgüzar səfər edib. Aşqabad Beynəlxalq Hava Limanında Prezidenti MDB İcraiyyə Komitəsinin sədri, İcra Katibi Aparatının rəhbəri Sergi Burutin, Türkmənistan Nazirlər Kabineti sədrinin müavini Esen Murad Orazgeldiyev və digər yüksək vəzifəli şəxslər qarşılayıblar. Tez-tez yanğınların baş verdiyi Qaradağ rayonu ərazisində yerləşən Sədərək Ticarət Mərkəzində söküntü işləri başlanıb. Bizim yol xəbər verir ki, söküntü işləri Ticarət Mərkəzinin şərti olaraq birinci ərazi adlanan yerdə aparılır. Bu ərazidə yenidən qurma işinin aparılacağı deyilir. Qeyd edək ki, Sədərək Ticarət Mərkəzi 1995-ci ildən Binə qəsəbəsi yaxınlığında fəaliyyətə başlayıb. Sonradan şəhərdə aparılan tikinti və abadlaşdırma işləri ilə əlaqədar 2009-cu ilin aprel ayından Lükbatan qəsəbəsinə köçürülüb. Azərbaycan, Gürcüstanla sərhəddə yerləşən və bir müddət əvvəl iki ölkə arasında müəyyən gərginliyə səbəb olan Keşikçi Dağ Manastırını yenidən Gürcü zəvvarların ziyarətini açır. Bu barədə baş nazir kimi ilk səfərini Azərbaycana edən və Bakıdan səfərdən qayıdan Gürcüstan baş naziri Georgi Qaxariya hökumətin iclasında deyib. Nazir deyib ki, Bakıda mövcud problemlə bağlı açıq söhbət olub. Sabahdan etibarən David Qarici kompleksindəki məbədlər Gürcüstan zəvvarları üçün açıq olacaq. Onun sözlərinə görə, Gürcüstan və Azərbaycan arasındakı sərhəddə razılaşdırılmamış sahələr var və bu məsələ hər iki ölkənin maraqları çərçivəsində həll edilməlidir. Qaxariya Gürcüstan vətəndaşlarını Keşikçi dağ məsələsi ilə bağlı ehtiyatlı davranmağa çağırıb. Vətənə qarşı sevgi və vətənpərvərlik yalançı vətənpərvərlik ifadələri və düşünülməmiş addımlar demək deyil, deyə nəsir bildirib. Oktyabr ayı girəndən demək olar ki, hər gün ailə daxili münaqişə zəminində qadınların ya qətlə yetirildiyini, ya döyüldüyünü, ya da təzyiqlərə məruz qaldığını işitirik. Oktyabrın ilk 10 günlüyündə təqribən 7 qadın öldürülüb, 6 qadın isə ailə daxili münaqişə zəminində döyülərək ağır bədən xəsarətləri alıb. Bakı şəhəri Binəqədi rayonu avtovağzal metrosu yaxınlığında Nicat Abdullayev küçədə həyat yoldaşı Leyla Abdullayevanın uşaqlarının gözü qarşısında 20 bıçaq zərbəsi ilə qətlə yetirib. Belaqanın yuxarı Aran kəndində döyülərək yolun kənarına koma vəziyyətində atılan 18 yaşlı Quliyeva Aygül Mehman qızı xəstəxanada vəfat edib. Qadının kim tərəfindən, hansı səbəblərdən döyülərək öldürülməsi bəlli deyil. Daşkəsənin Əmirvar kəndində 19 yaşlı hamilə olan Abdullayeva Ayşə Samir qızı gəlin getdiyi evdə qaynatası və qaynanası tərəfindən ölümcül döyülüb. Səbəb isə olduqca gülüncdür. Gəlin gələndə özü ilə cihiz kimi qoyun gətirməməsidir. Nizami rayonunda 39 yaşlı İlham Ələkbərov yaşadığı evdə arvadı 36 yaşlı Ələkbərova Cahir Telman qızını qısqancılıq zəminində bıçaqlayaraq öldürüb. Tərtərin Şıxarx qəsəbəsində qaynata səbləşərək avtomobillə gəlinin üstündən keçib hadisənin ailə münaqişəsi zəminində və qəsdən törədildiyi deyilir. Gəncənin Bayan küçəsində 1977-ci il təvəllüdlü Mustafa Natavan Sabir qızı əri Məhərrəm Sirayti tərəfindən boğazı kəsilib. Bakının Nəsimi rayonunda qayın ana və qızını beyzbol dəyənəyi ilə döyərək xəstəxanalıq edib. Abşeronun Masazır qəsəbəsində Abdullayeva Aynurə Bəhmən qızı əri Yaqub Qurbanov tərəfindən döyülərək öldürülüb. Bakıda məhbus Ramin Bayramov ona baş çəkməyə gələn həyat yoldaşı 33 yaşlı Elmira Bayramovanı döyüb və kəsici alətlə ona xəsarət yetirib. Bakı şəhərinin Atatürk prospektində Orxan və Aysel adlı şəxslər 1995-ci il təvəllüdlü Mustafazadə Nurlana İbrahim qızını döyərək telefonunu alıb hadisə yerindən qaçıblar. Xətai rayonu NZS qəsəbəsi ailə münaqişəsi zəminində qardaş öz bacısı 1966-cı il təvəllüdlü köçərli Bikə Məmmədəli qızını döyərək ağır xəsarət yetirib. Bugün isə belə bir xəbər Göranboydan gəldi. Göranboy rayonunda 35 yaşlı qadını ata bağlayaraq sürüyüblər. Hadisə rayonun Xangərvəd kəndində baş verib, belə ki, rayon sakini 1984-cü il təvəllüdlü Sahilə Ələkbərova bir neçə gün əvvəl itmiş atlarının qonşusunun həyətində olduğunu görərək onlara gedib. Ələkbərova qonşusundan atlarını geri qaytarmağı tələb edib. Bu zaman iki qonşu qadınla aralarında mübahisə yaranıb.
Qonşu qadın oğlu və qızı ilə birlikdə Ələkbərovanı döydükdən sonra qadını həmin ata bağlayaraq sürüyüblər. Ağır bədən xəsarətləri alan qadın ailə üzvləri tərəfindən xəstəxanaya çatdırılıb. Onun vəziyyətinin ağır olduğu deyilir. Bakı şəhər icra hakimiyyətinə mitinqin keçiriləcəyi yerlə bağlı müraciət etmişik. Dəqiq cavab gələn həftə bilinəcək. Bunu açıqlamasında Milli Şuranın üzvü Eldəniz Quliyev deyib. Onun sözlərinə görə müraciət 5 iş günü çərçivəsində cavablandırılmalıdır. Müraciətdə bir neçə ünvan qeyd edilib. Nəriman Nərimanov metrosunun qarşısı, Tofiq Bəhramov adına Respublika stadionunun girişi və 28 may metrosunun yaxınlığı. Mitingin günorta saat 15:00-da başlanmağı planlaşdırılır. Qeyd edək ki, 19 oktyabrda mitingin keçiriləcəyi ilə bağlı qərar bir neçə gün əvvəl Milli Şuranın təşkil etdiyi piket zamanı verilib. Amerikada vəziyyət gərginləşməkdə davam edir. Demokratların prezidentliyə namizədi Joe Biden ilk dəfə olaraq prezident Donald Trump'ı impeachmentə çağırıb. O, oktyabrın 9-da New Hampshire'da keçirdiyi seçki kampaniyasında deyib ki, Donald Trump bütün dünyanın və Amerika xalqının gözü qarşısında prezident andını pozub, ABŞ-a xəyanət edib və impeachmentə layiq əməllər törədib. Konstitusiyanın, demokratiyanın, ləyaqətin qorunub saxlanması naminə o impeachment edilməlidir. Trump isə Biden-ə Twitter vasitəsilə cavab verib deyib ki, onun impeachmentə çağıran mürgülü Joe oğlu ilə birlikdə azı iki ölkənin milyonlarla dollarını qarət edib. Prezident Donald Trump'ın iyulun 25-də Ukrayna prezidenti Vladimir Zelenski ilə telefon söhbəti ABŞ Kongresində Trump'a qarşı impeachment araşdırmasına elan olması ilə nəticələndi. ABŞ kəşfiyyatı telefon söhbətindən rəsmi şikayət verib. Şikayətdə deyilir ki, Trump Joe Biden və onun oğluna qarşı tədqiqata başlaması üçün Ukrayna prezidentinə təsir göstərib. Demokratlar Trump'ı yenidən prezident seçilə bilmək üçün öz administrasiyasından sui-istifadə etməkdə günahlandırırlar.